Salam hörmətli izləyicilər. Bu gün mən sizə sözlərin düzgün yazılışı ilə bağlı müəyyən məqamlar qeyd edəcəm və düşünürəm ki, bu izah sizin üçün çox faydalı olacaq. Çünki seçilən sözlərin hamısı, yəni bu sözlərin hamısı DİM-in orfoqrafiya testlərindən seçilmiş sözlərdir və hansı ki, bu sözlərin düzgün yazılışı ilə bağlı, yəni şagirdlərin əksəriyyəti problem yaşayır və mən çalışacağam ki, bu sözləri müəyyən yollarla sizin sizin yadınızda saxlamanıza, yəni böyük bir fayda olacağını düşünürəm. Və sözlərin düzgün yazılışla bağlı qeydlərə keçək. İlk sözümüz oftalmologiya sözüdür. Bu yeri gəlmişkən bu sözün yəni mənası təbii ki, şagirdlərin əksəriyyəti bilmir. Ona görə də yəni bilən də var, bilməyən də var. Mən çalışacağam ki, izah verim. Daha yaxşı yadında saxlasın. Göz müayinəsi, yəni göz xəstəliklərini öyrənən tibb sahəsidir və oftalmologiya sözündə düzgün yəni DİM-in testində bu hissədə, yəni 3-cü hecada yəni onu yerinə A veriblər. Ona görə də yanlışdır. Sözün düzgün yazılışı bu formada olmalıdır. Yəni şagirdlərin əksəriyyəti elə bilir ki, oftalmologiya olmalıdır. Xeyr, oftal, yəni düzgündür. Burada heç bir yəni səhvliyə yol verməyiblər. Sadəcə 3-cü hecada yəni orada A yox, O olmalı idi. Yəni oftalmologiya, mol. Belə yadınızda saxlayın. Sonra qubar yox, qubar olmalıdır. Qeyd edək ki, yəni ü deyil, u olmalıdır. Qubar yəni narın torpaq deməkdir. Məcazi mənada da qeyd edilir ki, yəni kədərqəm mənasını ifadə olunur. Yəni quba sözündən yadımızda saxlaya bilərik. Məsələn, qubar sözü ü ilə yox, u ilədir. Qubar sözünə fikir verirsinizsə, hissəciyində quba sözü var. Yəni ondan qubar sözünü yadınızda saxlayanda quba ağlınızda qalsın və artıq heç vaxt yadınızdan çıxmayacaq. Tuğyan yoxsa tuğyan. Bax, tuğyan sözü özündə, yəni məsəl üçün hadisə tuğyan eləmişdi. Tuğyan görsəz dilə də uyğun deyil. Tuğyan olmaz. Tuğyan, yəni baş vermişdi. Tuğyan, yəni ü, tük sözünə yadımızda saxlaya bilərdik bu tük. Yəni tuğyan yox, dilə də yatmır. Əgər fikir versə tuğyan, belə bir söz yoxdur. Tuğyan olar. Sonra subtropik sözüdür. Subtropik sözündə yadınızda qalsın ki, sub yoxdur. Yəni sub deyil orada, subdur. Subtropik iqlim qurşağıdır. Bu arada onu da qeyd edeyim. Yəni orada subtropik sözündə sub yoxdur. B ilə yazılır, P ilə yox. Ona görə belə yadınızda saxlaya bilərsiniz. Subtropikdə sub yoxdur. Belə. Ədabaz yoxsa ədəbaz. Fikir verin, ədəbaz heç doğru çıxmır. Yəni dildə görürsüz daha uyğunsuzdur. Ümumiyyətlə ədəbaz sözünün hansı sözlə yadımızda saxlaya bilərik? Ədəbiyyatı çox oxuyan şagirdlər yəqin ki bilir. Məsəl üçün şeirlərdən çox verilir. Bu nə əda, nə nazdır. Bu nə ədadır, bu nə nazdır. Yəni əda, naz qəmzə mənasında. Ədə yox, əda sözündən, məsəl üçün deyir ki, o çox ədalı, yəni nazlıdır. O mənada. Əda, baz, ədadır. Onda bir əda var, yəni naz var, qəmzə var. Ədə yox, əda. Sonra kəlağayı, kələ yox. Kələğayda kələ yox, kəlağayı. Mən ən çox yəni sınaq imtahanlarında düşən sözlərdən biri də budur. Əjdaha. Bunu çox rahat yadda saxlamaq olar. Yəqin ki, köməkçi diksiyələrindən hamımız daha sözünü bilirik. Əjdahada daha var. Daha ədatı var. Bundan yadımızda saxlaya bilərik. Əjdaha yox, əjdaha. Daha ədatından yadında saxla. Getdim. Sonra tələbat sözü. Ümumiyyətlə var tələbat, bəyanat, məlumat, təbliğat. Ümumiyyətlə isim düzəldən ad şəkilsi var. Onu yadımızda saxla. Baxın, günümüzün mən səndən nəsə tələb edirəm. Tələb eləmirəm ki. Düzdür? Tələb sözü var, amma tələb sözü yoxdur. Bu tələb sözü yoxdur. Tələb olur ki, tələbat yaranır da. Ondan yadımızda saxlayaq ki, tələb olur, sonra tələbat yaranır. Ad, yəni şəkilsi yaranır. Tələb sözü dilimizdə yoxdur ki, ora adlar artıq əlavə edək. Bəyanat da həmçinin. Məsələn, bəyan olur ki, bəyanat olur. Bəyən olmur. Bəyənmək sözündən gəlmir o. Bəyan sözündən gəlir. Sonra cəhcəlal ən çox testlərdə istifadə olunan sözlərdən biridir. Və cəhcəlal sözü necə yadınızda saxlayın? Cəhcəlal sözü ahəng qanununa tabedir. Cəhcəlal. Cəlal yox. Cəhcəlal. Ahəng qanununa tabedir bu söz. Bununla yadınızda saxlayın. Yəni ancaq A saytından istifadə olunubdur. Əl saytı yoxdur. Ahəng qanununa tabe olan sözdür. Sonra nəbatət yox. Normalda dilə o yatır. Ancaq bilin ki, nəbatatdır. Nəbatat. Tat, belə bir millət var. Oradan da yadımızda saxlaya bilərik. Nəbatat. Sonra keçək növbəti 11-ci. Bunlar çox asandır. Bunları yadda saxlamaq digər. Məsələn, qumbara yox, qumbara. Qumbaranı, yəni qum atırlar. Qum sözündən qumbarada qum var. Qum sözündən, yəni yadınızda saxlaya bilərsiniz. Qum sözü yoxdur. Qumbaranı quma atırlar. Qumdur, mıdır, n deyil. Sonra səbir sözü. Birdə bir var. Bununla siz artıq yadınızda saxlayacaqsınız ki, səbir sözündə bir var. Bitdi. Düzdür. Səbir yazıla bilər. Bilirsiniz necə, nə vaxt yazıla bilər? Saytla başlanan hal şəkilsi və ya da saytla başlayan mənsubiyyət şəkilsi əlavə edəndə i düşür. Amma normalda söz özü tək yazılırsa və ya da samit dillə başlanan şəkilçi gəlibsə, biz orada səbir iki hecalı sözdür, bir hecalı söz deyil. Sadəcə saytla başlayan hal və ya mənsubiyyət şəkilsi əlavə edəndə i düşür. Yəni burada başa düşməməli heç bir şey yoxdur. Səbir sözündə bir var. Bir səbr elə. Bundan yadında qalsın. Sonra kipirik sözü. Kipirik yoxsa kirpik. Uşaqlar, yadınızda qalsın ki, əgər kirpi görmüsünüzsə, yəni görməmisinizsə də belə deyə bilərsiniz. Açıb interneti məsəl üçün internetdən kirpi tapa bilərsiniz, şəklinə baxa bilərsiniz. Bizim kirpiklərimizdə elə kirpinin tükləri kimi də belə deyək. Ox kimi də ondan yadınızda saxlayın. Kirpidən kirpik yaranır. Yəni kirpi sözünə iki harf əlavə edilir. Demirəm, yəni burada bəzən çaşa bilərsiniz ki, müəllimə deyir ki, kirpidir sözün kökü. Kirpi sözün kökü deyil, sözün kökü elə kirpikdir. Sadəcə yadınızda saxlayın ki, kirpik sözünü kirpi sözündən yadınızda saxlayın. Sonra burada bax, bu bir qism sözlər var ki, məsələn, bura qədər. Məsəl üçün, ümid, ülvi,
ülvidir. Ülvü yox. Ümid yox. Ümid, ülvi, müxbir. Və müxbirdə də bir var, səbir kimi. Səbirdə də bir var, müxbirdə də. Yazırlar necə? Müxbir. Müxbir sözü yoxdur. Müxbir, müxbirdə bir var. Müdir. Bunlar hamısı i ilə, ikinci ecası i ilə olan sözlərdir. Müxbir, müdir, müdrik. Müdrik yox. Müdür yox. Müdir. Bax, yenə də qeyd edirəm. Ümid, ülvi, müxbir, müdir, müdrik. Bunlar hamısı ikinci əcasında i var. Yadımızda qalsın. Müxbirdə bir var, səbirdə bir var. Kirpiç sözünü kirpi sözündən yadınızda saxlayın. Yəni, burada müəyyən məqamlarla, müəyyən, belə deyim də, qısa yollarla yadda saxlamaq olar. Sonra keçək dirijor sözünə. Uşaqlar, dirijor sözü, bu sözdən gedir söhbət. Hamı elə bilir ki, belə yazılır. İyisiz. Xeyr. Dirijor sözünü diri sözündən yadınızda saxlayaq. Dirijor. Tələffüzdə də bu belədir, yazılışda da belədir. Bəzən şagirdlər çaşırlar. Deyirlər ki, müəllim, i artır tələffüzdə. Xeyr, elə yazıda da i var burada. Dirijor. Yəni diri var. Diri sözündən, diri bala sözündən yadınızda saxlayın. Sonra firuzə yoxsa firuzə. Uşaqlar, fi. Fidir burada. Məsələn, Füzuli sözü var, orada füdür. Füze sözündən yadınızda saxlayın. Hansı ki, mən televiziya kanallarında, məsələn, çox görürəm ki, əvvəl daha çox rastlaşırdım. Füzuli yazırlar. Xeyr, Füzuli yox. Füdür. Füzuli füdür. Füze sözündən yadınızda saxlayın. Füzuli. Ekran çatmadı, yazmadım. Füzuli. Amma firuzə də fidir. Fi hecası. Doğru evində fi hissəci var. Sonra hissəci deməyim, belə yadınızda saxlayın ki, firuzədə fidir. Sonra sadəlöv yazırlar. Xeyr, sadəlöv yox, hı da var orada. Sadəlöv deyə bir şey yox, sadəlöv. Sadəlöv, hı da var axırda. Budur doğru olan. Sonra bu asandır, amma yenə də mən qarşılaşıram ki, bəzən şagirdlər və yaxud da səhv deyirlər, səhv tələffüz edirlər. Bizdə evlat yoxdur, övlad var. Evlad deyə bir şey yoxdur. Sonra qaleriya sözü. Müəllim, qala, ən çox deyirlər ki, belədir. Xeyr, qaleriya sözündə qala hissəci, qala yoxdur. Belə yadın, qaledir, qale. Qaleriya. Bu hissəsi yadınızda, yəni şagirdlərin yadında qalır, qaleriya. Yəni burada heç bir şey yoxdur. Orada problem nədir? Qaleriya yoxsa qaleriya? Qala sözü yoxdur, qaleriyada qala yoxdur. Bax, bundan yadınızda saxlayın, qaledir, qaleriya. Sonra ən çox sosial şəbəkələrdə, məsəl üçün, ən çox mətnlər və yaxud da olsun hər hansı bir yazı, məqalə, şayə sözünü bu formada qeyd edirlər. Xeyr, yanlışdır. Şayə yox, şayiə. Şayiə. Tələffüzü şayədir. Mən razıyam. A-mızı da uzadacağıq. Amma şayə sözü şayiə yazılır, şayə kimi tələffüz olunur. Sonra üzürlü sözü, üzür sözünün özü bir hecalı sözdür. Üzür. Bir dənə də şəkilçi artıram, olur 2 hecalı. Tələffüzdə artacaqmı? Bəli, tələffüzdə ü artır, amma bu tələffüzdə baş verir, yazıda baş vermir. Üzürlü sözü 2 hecalı sözdür. 3 hecalı söz deyil, sadəcə tələffüzdə artır. Sonra güzaran yoxsa güzaran. Təbii ki, ü nədir? Bax, güz sözündən yadınızda saxlayın. Əgər Azərbaycan dilində, yəni leksika bölməsində keçmiş sözlərdən oxumusunuzsa, bilirsiniz ki, keçmişdə güz sözü payız mənasını verir. Hətta Məhəmməd Füzulinin şeirində belə var ki, güz alması, yəni payız alması. İndi oradan yadınızda saxlayın ki, güzaranda güz sözü var. Güzə keçmişdə payız mənasını ifadə edirmişlər. Daha sonra, yəni güzaran yox, ümumiyyətlə güzaran sözü ahəng qanuna güzəran belə olmalıdır. Ahəng qanuna tabe deyil, amma yəni bu formada verəndə fikir versə ahəng qanuna tabe olur. Amma bilin ki, güzaranda gü. Gün sözündən yadınızda saxlayın. Əgər güz sözü sizin üçün çətin gəlirsə, axır ki, bir şeylərlə yadda saxlamaq olar. Güzaran sözü. Sonra pəhlivan yoxsa pəhləvan. Uşaqlar, pəhləvan sözünü belə yadınızda, fəhlə sözündən. Fikir verirsiniz, p-nın yerinə f qoysam fəhlə olacaq. Yəni belə yadınızda saxlayın ki, pəhlə, yəni fəhlə sözünü yadınızda saxlayın. Yəni bu yadda saxlamaq, yəni burada belə deyim də, yadda saxlamaq üçün hər bir üsuldan istifadə etmək lazımdır. Pəhli yox, pəhləvan olacaq. Onu da fəhlə sözünü yadınızda saxlayın. Sonra foto albom. Ümumiyyətlə bir hissəcik kimi işlənən sözlər var ki, foto, nano, mikro, makro, sonra ümum. Yəni bunlar hissəciklərdir. Yəni mürəkkəb sözlər yaradır və bu sözlər vasitəsilə yarananlar bitişik yazılır mütləq şəkildə. Məsələn, foto albomu defislə veriblər, yanlışdır. Foto albomdur. Məsəl üçün nanotexnologiyadır, makroiqtisadiyyat, mikroiqtisadiyyat. Yəni bir dəfə də çalışacağam məhz bu haqqda video çəkim. Çünki o hissəciklər şagirdlərdə ən çox səhv etdikləri hissədir. Sonra ekskavator yox, kovator yox, ekskavatordur, kavat. Ekskavatordur. Kova yox. Adətən dilə biz öyrənmişik ki, yazda daha çox o-dan istifadə olunur. Xeyr. Bunun yazılışında elə kavat. Ekskavatordur. Kavator. Ekskava. Kavadır. Kova deyil. Yadınızda qalsın. Sonra iştaha. İştah. Təbii ki, biz gündəlik həyatımızda iştah, yəni yemək mənasındadır. İştəha yox, taha. Necə ki, əjdahada daha idi, bunda da tahadır. İştəha yox, iştaha. Sonra keçək növbəti alüminium. Uşaqlar, alüminiumda verirlər ali. Xeyr, ali deyil. Alüdür. Ali deyil. Ali, məsələn, türklərin belə bir adı var. Alüminium yox. Alüminium. U da olmaz uşaqlar. Niyə U olmaz? Çünki o ingilis dilində olacaq. Alüminium. U ilə verəndə ingilis dilindədir. Ali demir, xeyr. Ali ilə başlamır. Alüminium. Bəzən y da verirlər sözün orfoqrafiyada. Məsələn, alümini qəsdən y ilə verirlər. Alüminium. Y yoxdur orada. Alüminium. Belədir. Alüminium. Bu əsas bu hissəsini yadınızda saxlayın və yadınızda saxlayın ki, yazıda y yoxdur. Sonra kulminasiya yoxsa kulminasiya. Uşaqlar, kulminasiya sözündə i yoxdur. Buna görə də yanlışdır. Kulminasiya. Kulminasiya yox.
Kulminasiya. Sonra güllə, boran yox. Boran bilsiz nədir uşaqlar? Yəni çovğun olur. Ona biz boran deyirik. Çovğun, çöldə deyirik bir çox boran var. Xeyr. Yəni burada güllə barandır. Güllə baran, boran yox. Testlərdə, yəni sınaqlarda çox gördüyüm testlər, sözlərdən biri idi. Bəyanatdır, yenə deyirəm. Bax, bəyan olur ki, bəyanat olur. Bəyənmək sözü yox, bəyan. Nəyisə bəyan eləmək olur, məsəl üçün. Bəyanat, bəyan etmək. Məsələn, mən sizə nəyisə bəyan eləmək istəyirəm. Bəyanat yox. Burada at şəkilçidir. Bəyanat sözü bəyan sözündən gəlməz. Bəyan sözündən ki, bəyan eləyirəm ki, bəyanat olur. Məsəl üçün necə dedim? Tələbat. Tələb olur ki, tələb yox. Tələb sözünə tələbat. Sonra tövbə, töhfə, v deyil. V yoxdur, töhfədir. Tövbə yox. Əks hücum yoxsa əks. Defslə yazılır yoxsa bitişik formada yazılır uşaqlar. Baxın, burada qeyd eləmişəm. Sonra baxın, X, X, web, vitse, konter, ober, qeyri, art, artın ümumiyəti yazmışam çaşıb. Art, obyekt. Bu sözlər mütləq defslə yazılır və bunu bilmək şərtdir. Niyə? Bizə orfoqrafiyada, yəni testlərini işləyən şagird onsuz da bilir ki, tez-tez qarşına çıxacaq. Məsəl üçün verir ex-prezident. Sən bilməlisən ki, X ilə başlayanlar defslə yazılır. Vitse-prezident yenə defslə, kontra-admiral rütbədir. Yəni defslə, ober-leytenant rütbədir, defslə verilməlidir. Qeyri-adi, qeyri-müəyyən, bunlar defslə verilməlidir. Art, obyekt, yəni defsdir. Yenə də deyirəm, X, X, web, vitse, konter, ober, qeyri, art. Bunlar yəni belə, məsələn, web saytı sən bilməlisən ki, weblə olubsa artıq defsləndir. Sən vitse ilə başlayıbsa defsləndir. Ober varsa defsləndir, kontur admiral, yəni defsləndir bu. Bitişik yazılmır. Ona görə də bitişik yazılırsa səhvdir. Sonra əqrəba, bu məşhurdur. Yəni sosial şəbəkələrdə çox tez-tez rastınıza çıxar. Amma düşünürəm ki, hətta yəni yenə də bilməyən şagirdlər olur. Əqrəb sözündən yadımızda saxlayaq. Əqrəba, əqrabada əqrəb hissəciyi var, elə yadınızda saxlayın. Yenə də qeyd edirəm. Bunlar yadda saxlamağın yollarıdır. Demirəm sözün kökü əqrəbdir. Yəni elə cür başa düşə bilən şagirdlər də mütləq olur. Sadəcə yadınızda saxlayın ki, əqraba sözündə əqrəb hissəciyindən, yəni əqrəb həşəratından yadınızda saxlayaq. Nisgildir. Uşaqlar, gilin bir maddə var. Yəni torpaq gil, yəni maddə deməyim, yəni gil bərk su keçirməyən. Nisgildir. Çil yoxdur. Nisgil sözündə çil yox, nisgil var. Konsensus, yəni bu da dim testlərindən çıxardığım sözlərdən biridir. Yəni düşünürəm ki, şagirdlər bu sözdə səhv yaza bilər. Konsensus, yəni razılığa gəlmək mənasını ifadə edir. Konsendir. Orada konsensus verib. Konsensus belə yazılır. Sonra keçək digər testdən, yəni digər 40-cı bəndə. Deməli, uşaqlar, baxın orada tünd xasiyyət sözü verilib və bu da dimdən yenə seçilmiş sözlərdən biridir. Uşaqlar, adətən və bunu yadınızda saxlayın. Onsuz da sifətin dərəcələrini keçəndə bütün müəllimlər bunu qeyd edir. Amma yenə də mən deməkdə fayda olduğunu düşünürəm. Tünd xasiyyət və tünd və açıq sözləri varsa, dərəcə yaradıbsa, ya ümumiyyətlə yadımızda qalsın ki, tünd və açıq sözləri nə zaman dərəcə yarada bilər? Rənglərlə bir işlənirsə, tünd qırmızı, tünd yaşıl, tünd qara, nə bilim, açıq qırmızı, açıq yaşıl. Görürsüz, tünd və açıq sözləri əgər rənglərlə bərabər işlənibsə, bu zaman dərəcə yaradır və dərəcə yaratmaqla da yanaşı defslə yazılır. Bunu unutmayın. Bir də qeyd edirəm. Tünd və açıq sözləri əgər rənglərlə bərabər işlənibsə, dərəcə yaradır, dərəcə yaradırsa defslə yazılır. Bunu unutmayın. İndi keçək tünd xasiyyəti. Xasiyyət isimdir və burada dərəcə yaratmayıb uşaqlar. Tünd xasiyyət mürəkkəb sözdür və bitişik yazılmalıdır. Yəni dərəcə yaratmır. Düzdür, demirəm. Yəni tünd məsələn çay. Testlərdə əvvəlki testlərdə yəni bu sözə çox rast gəlirdim. Tünd çay. Çay yenə isimdir. Və isim isə tünd orada, yəni bitişik yazılmır. Məsələn, tünd çay ayrı yazılır. Tünd xasiyyət bitişik yazılır. Tünd və plus rəngləri olanda bu zaman defslə yazılır. Sonra açıq həmişə deməzdim, açıq məsəl üçün aşkar, bu da defslə yazılır. Ümumiyyətlə dərəcə yaradırsa birbaşa bilin ki, həmişə yəni defslə yazılmalıdır. Keçək 41-ci sözümüzə dost yanə, dost yanə. 41-ci sözə baxaq. Dost yanə, yox, dost yanə. Uşaqlar, yadınızda qalsın ki, dost yanə sözü yoxdur. Anə yanə şəkilçisi var, dahi yanə. Amma bir dəfəlik yadınızda saxlayaq ki, dost yanə sözü yoxdur. Dost yanadır, bu da zərfdir, zərfdir. Amma burada uzanma yoxdur. Adətən mən şagirdlərə fonetika izahını verəndə, yəni saytların uzanması ilə bağlı məqamları qeyd edəndə deyirəm ki, anə yanə varsa bilin ki, orada uzanma var. Dost yanə sözü yoxdur. Dost yanə yoxdur da, yəni uşaqlar. Dost yana sözüdür. Dost yana sözündə yəni yadınızda qalsın ki, heç bir uzanma yoxdur. Binövrə yox, uşaqlar. Baxın görün necə əcaibsə, binövrə. Yox. Binövrə yox, bünövrə, bünövrə. Sonra burada bəzi bir də uşaqlar burada qeyd eləməmişəm, amma indicə yadıma düşdü. Billur. Uşaqlar baxın yadınızda qalsın. Billur yox. Həmişə, yəni mən fəaliyyətə başlayan həmişə demişəm uşaqlar bu sözləri. Yəni artıq neçə illərdir. Bununla yadınızda saxlayın. Billur. Billur sözünü bülbül sözündən yadınızda saxlayın. Billur yox. Büllur. Bülbül sözündən bunu yadınızda saxlayın ki, büllur sözündə bil yox, hissəciyi yoxdur. Daha sonra keçək digər bəzi orfoqrafiyada çıxır və bunu mütləq şəkildə qeyd eləməliydim. Uşaqlar, bəzən elə bilər ki, kompaniya sözü səhv yazılıb. Kompaniya sözü də var, kampaniya sözü də var. Məsələn, burada yazdıqlarım
paronimlərdir. Yəni bir hərfinə görə fərqlənən sözlərdir və hamısı da düzgün yazılışdır. Yəni valyuta da yazılsa düzdür, valyuta da yazılsa düzdür. Nikah da düzdür, nicah da düzdür. İndi mənalarını da izah edəcəm və çalışın bu dediklərimi mütləq şəkildə yadınızda saxlayın. Baxın uşaqlar, kompaniya bir şirkətdir. Kampaniya isə hərbi əməliyyat, yenə deyirəm. Aynən olan hərbi əməliyyat gedir. Oynan olan isə belə yadınızda sənaye birliyi şirkət. Aynən olan bir də qeyd edirəm. Hərbi əməliyyatdır. Hərbi əməliyyat silsiləsidir belə deyək. Oynan yazılan isə sənaye birliyi şirkət. Yəni bu sözlər oyla da yazılsa düzdür, anla da yazılsa düzdür. Yəni burada heç bir səhvlik yoxdur. Var valyuta, var valyuta. Valyuta pul vahidi. Yəni bunu günlük yəni bilirik. Yəni ekranlarda çıxan tez-tez pul məzənnəsində biz bu sözü tez-tez eşidirik. Bir də var valyuta. Valyuta memarlıq bəzəyi. Valyuta oynan olan memarlıq bəzəyidir, aynan olan pul vahididir. Var nikah, və nikahda ki var. Çidən yadınızda saxlayın ki, kəbin deməkdir. Çi ilə olan kəbindir. Kəbin. Nikahda olan C ilə olan baxışdır. Yenə deyirəm, C ilə baxışdır. Nikah sözünün Ç ilə verilibsə, kəbin sözünü yadınızda saxlayın ki, bu yəni kəbindir. Yəni amma G ilə olan baxışdır. Var bəyaz da düzdür, bəyaz da düzdür. Bəyaz nədir? Balaca dəftərçə, yəni kitab, balaca kitab mənasını verir. Məsələn, anam kitabında məsələn oxumusunuzsa orada deyir. Yəni anam orada ana bəyazını çıxartdı. Yəni kiçik kitab və ya dəftərçə mənasını ifadə edir və bəyaz isə rəngdir. Yəni bəyaz da yazsalar düzdür, bəyaz da. Burada heç bir orfoqrafik səhvə yol verilməyib. Atlas da düzdür, atlas da düzdür. Amma uşaqlar burada bir şey yadınızda saxlayın ki, atlas sözünün tələffüzündə sızıya keçmir. Nə zısıya keçir, nə də sızıya keçir. Olduğu kimi də qalır. Bunu unutmayın. Və s ilə olan uşaqlar, bunu necə yadınızda saxlayın? S ilə olan coğrafiyadan biraz məlumat olan bilir ki, xəritə toplusudur. Amma bunu da yadınızda saxlamağın yolu var. Xəritə toplusunda S var. Atlasda da S var. S ilə olan xəritə toplusudur. Z ilə olan parlaq parçada, yəni atlas parça növüdür. Zərziba sözündən yadında saxla ki, yəni parlayan parçada onu parçadır. Yəni ona görə deyirəm ki, zərziba sözündən yadınızda saxlayın. Sonra mətn də düzdür. Burada qeyd edirəm, tam nəsə olmayıb. Mətn də var. İynə də var. Mətn də var. Mətn yazılı nitq parçasıdır. İynə olan isə dözümlü deməkdir uşaqlar. İsiz olan nitq parça, yazılı nitq parçasıdır. İynə olan dözümlü mənasını verir. İci sözündən, məsələn, mətndə də i var. İci sözünün i var. Onunla yadınızda, çünki dözümlü, dayanıqlı mənasını ifadə edir. Var xeyir, var xeyir. Xeyir şərin əksidir. İ ilə var, şərin əksi. Məsələn, sabahın xeyir yazılar bəzən. Belə yazılar, sabahın xeyir. Bu yanlışdır. Xeyir şərin əksi. Yəni xeyir sözünü izah etmək üçün mən onun əks mənasını dedim ki, daha aydın olsun ki, mən nə demək istəyirəm. Xeyir isə yox deməkdir, ədatdır. Uşaqlar, inkar ədatıdır. Yəni sabah gələcəksən xeyir. Burada i yoxdur. Amma məsəl üçün i düşür, siz nə zaman düşür orada? İsiz olanda yox mənasını ifadə edir. Var servis, var serviz. Z ilə olan mən həmişə deyirəm ki, uşaqlar. Z ilə olan da indi bəziləri indi hər bir müəllimin öz metodu var. Məsələn, mən bunu deyirəm, mənim şagirdlərim ona görə heç vaxt çaşmır. Məsələn, servis z ilə olan qab-qacaq dəstidir. Cehiz sözündən yazdığınızda saxlayın ki, yəni cehizdə olan qab-qacaq dəstidir. Yəni başqa alternativ düşünə bilməmişəm. Yəni heç düşünməmişəm deyə, amma düşünsəm bəlkə də daha yaxşısını tapardım. Və servis qab-qacaq, z ilə olan qab-qacaq dəstidir. S ilə olan isə uşaqlar xidmətdir. Məsəl üçün xidmət. Yəni bir çox xidmətlər var ki, məsələn servis haqqı deyirlər. Yəni s ilə olan xidmətdir, z ilə olan qab-qacaq dəstidir. Bu qədər. Təbii ki, bu videonun davamı da gələcək və daha qısa yollarla sözləri yadda saxlatdırmaq istədim və təbii ki, bu videonun davamı da olacaq və növbəti videoya qədər və təklif və rəylərinizi şərh bölməsinə qeyd edə bilərsiniz. Dinlədiyiniz üçün təşəkkür ederim.